Əziz gənclər, hər birinizi Azərbaycan Respublikası Prezidenti yanında dövlət dəstəyi, qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası adından və Yurd Gənclər Təşkilatı adından salamlayıram. Hər şey vətən üçün gənclərin vətənpərvərliyi layihəsi çərçivəsində bu gün gənclər arasında paintball turnirinə start veririk. Layihənin əsas məqsədi gənclər arasında hərbi vətənpərvərliyin təbliği, eyni zamanda hərbi xidmətə marağın oyadılması, hərb sisteminə marağın oyadılmasıdır. Layihə çərçivəsində biz artıq hərb tarixindən bəhs edən intellektual oyunlar üzrə yarışı bitirmişik, tir atıcılığı turnirini bitirmişik. Bu gün isə paintball yarışıdır və bu yarışda da əsas məqsəd hərbi strategiya, hərbi döyüş taktikasının gənclərə aşılanması da əyləncəli oyunlar vasitəsilə. Hər birinizə uğur arzulayıram və bu layihəni dəstəklədiyinə görə Dövlət Dəstəyi Şurasına da dərin təşəkkürümüzü bildiririk. Aralan 21 milyon var. Ses çıxarmadı, tıp olur. İkisi de bizden gelir. Əziz gənclər, hər birinizə bir daha təşəkkür edirəm. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası adından və Yurd Təşkilatı adından. Bu isti günəşli havada çox maraqlı oyun oldu və yekunda hər şey vətən üçün layihəsi çərçivəsində keçirilən paintball turnirini yekunlaşdırdıq. Qalib və mükafatçılar bəllidir. Bu yarış bir əyləncə xarakteri idi. Amma bununla yanaşı hərbi taktika, hərbi strategiya da önəmli idi və ən azı oynayanlar hər kişinin o qədər də görəndiyi kimi asan olmadığını, hərb sənətinin, ordu sisteminin o qədər də asan olmadığını gördü və xüsusilə oğlanlar gələcəkdə hərbidə olacaqlar. Bu bir növ onlara bir, belə deyək, ilkin vərdişlər idi. Hər birinizə hərb sistemində də, ordu quruculuğunda da sizə uğurlar arzulayıram. Elə də səlimliklər. Gəl. Təbrik. İkinci yeri tutduğuna görə mən bura dəvət edirəm
Asan Könüllüləri komandasının üzvləri. Növbəti oyunçu. Birinci yerə ötmüş hədiyə verir. Gəl. Birinci yerlə məlum ötmüş hədiyə verir. Vəhşi diviziyaçılar. Buyurun. Sakit ol, sesin düşürür. Tebrik ediyoruz. Uğurlar. 417.